Başla. Dostlar, Talış dağlarının en uca noktasındayız. Yani burada yekunlaşır. Fövqəladə Hal-Hazırda əməkdaşları, aşağıları, ocaqları söndürə-söndürə gəlirlər. Yenə deyirəm, bura su qalxmır. Heç nə, ancaq lapatka ilə sonra o belə nəyinəsə vurub söndürmək, torpaq tökməklə, amma alov çox böyükdür. Səhərin göz açılından, gün ortadan işləyirlər, hissə-hissə, məsələn, yorulduqca dəyişirlər və s. Sağında aşağı, ən ucundan aşağı gəlir, bura biraz düşmək çox çətin məsələdir. Amma qarşıdan almağa çalışırlar hal-hazırda. Bir də bu tərəfdən arxanı görürsünüz. Burada da söndürüblər, artıq bunlar təhlükəsizdir. Yəni, ətraflarını təmizləyiblər ki, yəni artıq yana alov keçməsin. Bax bu cürə, tüstünün dumanın içində xalqın balaları həqiqətən mübarizə aparır. Allah elə çoxu da baxıramamız Talış balalarıdır. Bu fövqəladədir, bu Talış regional üzrə işləyən tərəfdaşları. Allah Talış balaları qursun, Allah var eləsin, onlarına qurban. Ay Allah, bu ne da? Ne bilmiyorum.